Bakı-Naxçıvan və Naxçıvan-Bakı hava xəttli ilə uçan şəxslərə güzəştlərinin edilməsi haqqında qərarda dəyişiklik edilib. Qafqaz İnfo xəbər verir ki, bu barədə müvafiq qərarı Baş nazir Əli Əsədov imzalayıb. Sənədə əsasən, preambuladan Tarix şurası tərəfindən Bakı-Naxçıvan və Naxçıvan-Bakı hava xəttli ilə uçuş tarifinin 95 manat həcmində təsdiq edildiyini sözləri çıxarılıb. İndiyədək uçuş tariflərinə görə güzəştli məbləğ olan 20 manat 10 manata endirilib. Azaldan verilən məlumata görə Azərbaycan vətəndaşı olan hər bir sərnişinə bu gündən etibarən güzəşt məbləği 10 manata endirilir. Qeyd edək ki, əvvəllər bu məbləğ 20 manat təşkil edirdi. Beləliklə Bakı-Naxçıvan və Naxçıvan-Bakı istiqamətlərində avia biletin dəyəri 60 manat məbləğində müəyyən edilir. Əlavə etmək lazımdır ki, həmin reyslərdə bir sıra kateqoriyadan olan sərnişinlər üçün güzəşt nəzərdə tutulub. 2 yaşından 12 yaşınaadək uşaqlara sağlamlıq imkanları məhdud 18 yaşınaadək uşaqlara tələbələrə həmçinin 1-ci və 2-ci dərəcə əlilliyi olan şəxslərə 10 manat məbləğində güzəşt tətbiq edilib. Qeyd edək ki, bu qəraradakı Azərbaycan vətəndaşlarının Ağçevan-Bakı reysi üzrə bilet 50 manat idi.